Əziz ata, yazdığım məktub sənə çatmayacaq, bilirəm bunu. Çoxdan göylərdədir müqəddəs ruhun, nisgilim geyinib ayrılıq donu. Bir sözün yadımdan çıxmır haçandır. Sən dedin, biz belə yaşamamışdıq. Vətənə, torpağa öz borcumuzu ürəkdə könülsüz daşımamışdıq. Dedin ki, o vaxtlar insanlar belə duyğusuz deyildi, qəlbsiz deyildi. Ətrafı bürüyən biganəlikdən dedin, bizim nəslin qəddi əyildi. Sən dedin, bir vaxtlar vətən övladı bu qədər qürbətə daşınmamışdı. Doğma el-obaya bağlılıq hissi bu sayaq dərindən aşınmamışdı. Sən belə deyəndə səsin titrədi, üstünə ələndi dağların çəni. Heç belə kədərli, heç belə kövrək, inan görməmişdim ömrümdə səni. Vətən səndən ötürü and, aman yeri, böyük ürəyinin gür işığıydı. Sənin üçün ailə dağılmaz qala, övladlar ömrünün yaraşığıydı. Könlünün səması aydındı, təmiz, orada gələcəyə inan var idi. Yanında hər zaman səni ucaldan dünyanın mələyi anam var idi. Sən bizə sədaqət dərsləri keçər, süfrəni hər kəsə geniş açardın. Harda ehtiyac var, ora tələsər, harda yalan varsa, oradan qaçardın. Səndəki məğrurluq, əyilməz qürur, səndəki ədalət, mərhəmət hissi hamıya bəlli idi. Sən deyərdin ki, insanı alçaldır tamahı, nəfsi. Cəbhəci dostların sənə bənzəyən əsl kişilərdir, qətiyyətli, mərd. Siz bizə börk idiniz, nümunə idiniz, ey vətən sevdalı qoca pələnglər. Siz bu yurd uğrunda qan axıdanlar, bilirdiniz yolunuz yalnız zəfərdir. Bu vətən naminə, bu el naminə sizin hər arzunuz gül kimi tərdir. Cahan savaşından üzü ağ çıxan, borcluyuq əbədi siz qaliblərə. Biz niyə sizlərə bənzəmədik bəs, saldıq özümüzü dar qəliblərə. Bağışla atacan, biz sizin kimi mübariz olmadıq, mətin olmadıq. Son qoyub dünyanın pis güzarına, gələcək naminə zəfər çalmadıq. Siz bizə sahmanlı yer kürəmizi əmanət buraxdınız doğma ev kimi. Bizsə gör nə günə qoyduq dünyanı, indi başdan aşır kəsirik kəmi. Qədrini bilmədik əsla zamanın, aldandıq sehrinə əbədiyyətin. İndi güc tapmırıq xilas etməyə, viruslar daraşmış bəşəriyyəti. Sənə çatmayacaq bu məktub ata, oxuyub bir cavab verməyəcəksən. Yaxşı ki, vurğun olduğun dünya nə günə düşübsə görməyəcəksən.